Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə qlazur hazırlayıram. Xeyr, onu mən bişirmirəm. Mağazadan hazır aldığım belə paketlərdə qlazurun hazırlanmasıdır. Bir çox izləyicinin xahişi ilə bu qlazuru hazırlayıram. İzləyicilərimiz yazırlar ki, mağazadan aldığımız qlazuru bişiririk, yəni hazırladıqda ya bərk olur və yaxud da duru olur. Şirniyyatın, tortun üzərində qalmır. Bütün mağazada satılan qlazurların üzərində hazırlanma qaydası olur. Yəni, hər paketdəki çəkiyə uyğun, tərkibindəki ərzaqlara uyğun hazırlanma qaydası olur. Amma çox vaxt bunlar hamısı nişastalı, südlü və kakaolu olurlar. Təbii ki, çoxunun tərkibində yumurta tozu da olur. Bəzi qlazurlar bişirilməklə hazırlanır, bəziləri elə qaynar suya əlavə olunmaqla hazırlanır. Amma mən belə şokoladlı qlazurları, yəni özüm necə hazırlayıramsa, indi onu sizə təqdim eləyəcəyəm. Bəzən olur ki, elə tez tələsik hazırlamaq üçün hazır qlazurlardan da istifadə edirəm. Hazır qlazurları tortların, pirojnaların, piroqların, ekler pirojnalarının, kapkeklərin üzərində istifadə edə bilərsiniz. Bu üsul çox asan və rahat bir üsuldur. Hazırladığımız qlazur şokoladın üzərində həm parıltılı olur, həm də tez bərkiyir, yəni elə sulu qalmır deyək ki, duru halda olmur, yəni bərkiyib öz formasını alır. Nə lazımdır bizə? 50 qram kərə yağı və 2 xörək qaşığı qaynar su lazımdır. Və indi sizə bu paketin üzərindəki çəkisini deyirəm. 75 qram qlazurdur, quru halda olan qlazurdur. Suyu yağın üzərinə əlavə edirik və paketin içərisindəki quru qarışığı da əlavə edib vam odun üzərində qarışdırırıq. Və vam odun üzərində 2-3 dəqiqə dayanmadan qarışdıraraq bişiririk. Artıq qlazurumuz hazırdır. Hazır tortun və piroqun üzərinə əlavə edə bilərik.